istəyirdim ki, fiziki tərbiyə dərsləri necə keçiriləcək, necə təşkil olunacaq? Bu həm də müəllimləri də maraqlandırır. Bunun bir qaydası var mı, Qadağan xüsusi budur. qaydası? Çox sağ olun İlahə xanım. Bizdə uyğunlaşdırılmış tədris planı hazırlanıb, yerlərə göndərilib. Uyğunlaşdırılmış tədris planında tövsiyə olunur ki, daha doğrusu göstəriş var ki, fiziki tərbiyə dərsləri onlayn keçirilsin və eləcə də bizdə zili dərslərdə fiziki tərbiyə dərsləri həftənin 5 günü səhər saatlarında göstərilir. Bu sizə biraz qəribə gələ bilər ki, fiziki tərbiyə dərsini necə onlayn keçə bilərik? Məsələ burasındadır ki, fiziki tərbiyə dərslərində uşaqlar sadəcə fiziki aktivliklə məşğul olmurlar, həm də bədənlərinin fiziologiyasını öyrənirlər, müxtəlif hərəkətlərin onlara təsiri haqqında məlumatlanırlar. Bu tərəfdən baxanda fiziki tərbiyə dərsində də müəllim bu vacib bilik komponentini ötürüb şagirdlərə müvafiq hərəkətləri hansı şəkildə necə yerinə yetirməyi göstərə bilər. Bəs bu zaman müəllimin məktəbə getməsi vacibdirmi, şərtdirmi ki, məktəbdən idman zalından gedib dərs keçsin? Xeyr, istənilən dərsi distant formada tədris edərkən müəllim üçün rahat şəraitdə evdən istədiyi yerdən keçə bilər. Biz onda maraqlıyıq ki, məktəbdə insan sıxlığı azalsın. Bu baxımdan müəllimlərin məktəbə gəlmədən evdən qoşulub dərsi keçməyi əla haldır, yaxşı haldır.